Herkese salam dostlar. Fikirli kanalına hoş gelmişsiniz. Bugün sizlerin karşısında FC26'da Qarabağla Çempionlar Liqası oynayacaq. Baxaq görüm hansı komanda bizə düşəcək və qrafiklər və hər şey bu videoda olacaq. Çox uzatmadan keçək biz kariyer modumuza və turnuvalar modumuza FC26'da. Baxaq görək Qarabağla necə bizim bir oyunumuz alınacaq. Santra bölməsinə keçirəm. Santra bölməsi və burada Santra bölməsi yox, sezonlar bölməsində olmalıdır səhv eləmirəmsə. Bir dənə baxaq. Turnuvalar bölməsində FC26'da Çempionlar Liqasında Qarabağla oyun oynayacaq. Bundan əvvəlki videolarda elə bilirdik Qarabağ yoxdur, amma Qarabağ komandası bizdə bu FC26'da var imiş dostlar və bunu gördüm, bir fürsətli dedim bir videosunu çəkim. Baxın Qarabağın qruplarda nələr var? Kopenhagen, Atletico Madrid, bu Atatürk Bilbao'dur. Baxın gördüğünüz gibi Monaco var və Qarabağ Galatasaray. Qarabağımızı seçirik və ilerləyirik. Baxaq görək bizə hansı klub düşəcək. Oyunumuz necə alınacaq dostlar. Burada bir ad veririk. Çempionlar Liqası ilerləməsi olsun. Bitti düyməsini verək, yaddaşa salaq. Həm zaman oyunumuzu yaddaşa salmağı unutmayın, çünki davamını oynaya biləsiniz. Çempionlar Liqası, UEFA Çempionlar Liqası logosuyla açılışımız var. Baxın burada deməli mərkəz, kadro, ofis özəlləşdir. Baxın Qarabağın kur çəkimi. Burada biz kadromuza keçək. Baxaq görək sastavlarımızda kimlər var. Hücumda Nərman Axundzadə, Kadi, Abdullah Zubir, Andrade, Aleksay İsayev, Yankovic qapıçıda Şəhruddin Məhmədəliyevdir. Bunu dəyişdirmək istəyirəm. Koxalski təbii ki. Koxalski hardadır? Baxaq görün başqa qapıçılar. Buntis də var. İkisi də 69. Qarabağ biraz zəif verib dostlar. Təəssüflər olsun ki. Amma yəni mənə elə gəlir ki Qarabağ daha güclü olmalıdır oyuncuları. Yankovic məsələn 68 verib, mənə elə gəlir ki 70-75 olmalıdır. Kevin Medina müdafiədə Tural Bayramov, bunu dəyişdirəcəm. Yox, Abbas Hüseynov yox. Emanuel Addayi. Birinci bu qapıçımız dəyişək. Koxalski olsun. Arada Elvin Cəfərquliyevi yerləşdirdim. Bəhrul Musazadə və Silva sastavımız yaxşıdır. Və yaddaşa salaq. Bu şəkildə sastavımız yaddaşda olsun. Baxaq görün bizə hansı komanda düşüb. Ayarlar bölməsində bir dənə baxmaq istəyirəm. Burada zorluq səviyyəsi və devrə sürəsi professionalda oynayacağam mən. Bunu videoya görə biraz az qoymaq istəyirəm. Çünki video çox uzun çəkməsin. 5 dəqiqə olsa daha yaxşı olar. 4 dəqiqə qoyaq. Başqa da heç bir şey yoxdur. Mərkəz Liverpool'la düşmüşük. Liverpool'la sastavımız da bu şəkildədir. Çox uzatmadan keçək oyunumuza. Baxaq görək oyunumuz necə alınacaq. Azarkeşlərin görüntüsü, oyuncularımız. Liverpool azarkeşləri. Üçcə spikerimizlə bərabər Qarabağ Liverpool oyunuyla bir yerdəyik. Baxaq görək. Yorumcu koltuğundaysa değerli arkadaşım Ertem Şener. Rəqib komanda hücumdadır. Biraz müdafiədə sıxıntılar var. Mən oyunu oynayanda biraz fikir vermişəm dostlar. Müdafiədə çətindir müdafiə olmaq. Bilmirəm sizə də elə gəlir. Bəlkə də ayarlarından bağlı bir problemdir. Heyecan dolu ilk maç bizi bekliyor. O oyun genel olaraq mənim çox xoşuma gəlir. Galibiyetle başlayıp moral depolamak isteyecektir. Şimdi Gakpo'yla bir atak fırsatı yakaladılar. Ve Liverpool'un ilk Qarabağın oyuncuların adını çəkmir, Qarabağ komandasının adını çəkmir. Bu niyə belədir? Bilmirəm. Yəni Liboy o komandanın adını çəkir, Qarabağı çəkmir. Ay bir dənə şut epizodu alınmadı. Bir dənə kəllə. Cərimə. Liverpool serbest vuruş kullanacak. Liverpool'a verdi. Qapçıyla başlayırlar. Gravenberg.
Hələ mən professionalda oynayıram. Biraz güclüdülər. Bunun biraz yüksəlsin daha çətin olur oynamaq. Alexander Isak. Aleksandr Isak gəlir. Müdafiəçilərimiz. Savunma dikkatli. Təbii ki, Kevin Medina və Bəhlul müsabiqədə müdafiədə daha inamlı oynayır. Alexis McAllister. Hələ ki müdafiə olunuruq dostlar. Hələ ki müdafiə olunuruq. Baxaq görək bunlar oyunun nəticəsi nə olacaq. Gakpo rakip Oo, yaman keçdi. Orta eləyəcək çox güman. Eləmədi. Ha, orta elədi. Uzaqlaşdırın. Topu yeterince uzaklaştıramadı. Uzaqlaşdıraq görək burada. Bir dənə hücum şansı. Bir dənə hücum şansı. Ve bu şansı iyi Ay değerlendirdi. ay ay ay. Bu arada şu sıralar oynanan bir diğer maçta penaltı kararı verilmiş. O penaltı değil. O biri oyunu da analiz eləyirik. Kullanacak ve bu top ağlara gitmez. Kaleci doğru köşeyi tahmin etti. Durum hala Qapısı çıxardıb deyil. dakika 18. Şut vurmağa qoymayın. Çok teşekkür Əla. Ay, müdafiədə bir dənə səhv buraxdım. Hücum fırsatını iyi değerlendiremiyor. Təzə oynayıram hələ. Düzdür, mən FIFA o qədər yaxşı oynaya bilmirəm, amma təzə oynayıram. Kanatta top İnşallah daha verebilecek yaxşı. boşluk var. Bir dənə Allah ortaya pas. Əla, Kadiya. Kadi. Bir dənə şut. Ay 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 ya. İyi başardı. Qapısı çıxartdı. Qapıçılar çox güclü verib, həqiqətən. Şunu değerlendirebilir. Qapıçılar çox top çıxardır. Bir dənə orta. Ceza sahasına doğru. Vur. Köşe Ay ay ay. vuruşunu karşıladı. Qaydan top. Qaydan topu biz qazandıq təbii ki. Kes. Orta. Ve ortasını ceza sahasına doğru gönderiyor. Ay, müdafiəçilər çıxar. Müdafiəçiləri qəşəng daha, dəhşət müdafiəçilər var bunların. Etkili bir müdahale. Liverpool'du da təbii ki. Hücumunu sonlandırıyor. Amma bizim Qarabağımız da o qədər zəif deyil təbii ki hücumda. Arkadaşları desteğe geldi. Hara keçirsən, müdafiəçilərimiz var bizim orada. Kes, oyuncu qabağa kes. Ay, Pas top səhv. isabetli değil. Şimdi top karşı takımda. Bu hücumun qarşısını almaq lazımdır. Rakip ceza sahasına doğru taşıma gayretinde. Hücumun qarşısını almaq lazımdır. Bu orta ceza sahasında tehlike. Əla, təbii ki orada bizim müdafiəçilərimiz var. Düzdür, qayıtdı toplara. Sarısı yaptı. Bunlar bizə qol vuracaq, onu hiss eləyirəm, amma Pas. biz də boş dayanmayacağıq. Müdahalesi başarılı oluyor. Əla hücumdur. Kes, qaç da. Qaç Kadi, da bu səhvlərəmsə. Andrade. Bu hareketlendiren bir pas gönderiyor. Andrade ortaya dön. Əla, bir dənə pas, bir dənə də gözləyirəm səndən pas. Tək top. Əla. Şut. Ay. Bax, biraz zəif oldu şutumuz. Şutun isabetli olmayacağını anladığı için gayet rahat davrandı. Liverpool'un hücumunu izləyirik. Təbii ki bunun qarşısını alacağıq biz müdafiədə inamlı oyunumuzla. Alexis Baxaq, McAllister. əla. Keçdin. Müdahaleyle rakibe topu kaybettiriyor. Keçdin ortaya. Əla. Kadi. Tehlikeli olabilir. Gol. Yes. Çempionlar Liqasında Qarabağ 1-0 Liverpool qarşısında önə keçir. Baxın, təflərəsi Kadi vurdu. Kadin qəşəng düzəliblər ha. Çox oxşadıblar. Düzdür, sifəti oxşamır o qədər, amma saç forması, mimikası oxşamasa da saç forması oxşadıblar. Qurban olub qəşəng oxşadıblar amma. Bu ara pasıyla ciddi bir tehlike yaratıyor. Lezzetli vurdu. Golü atan oyuncunun kaleciyle karşı karşıya pozisyonda. Əla. Tüm gücüyle nasıl Kadi vurduğunu Borges. görüyorsunuz. Enfes bir son vuruş. Baxaq görək oyununa. Birinci time bitdi dost. Kevin Medina səhv elədi. Səhvini düzəlt. Ay, burada biz səhv buraxdıq. Müdafiə. Kevin Medina ora girsən. Rakibin şutunu önledi ve Muhammed Ay, əla. Təbii ki qapıçımız inamlı oynayır. Bir dənə qəşəng hücum şansı, bir dənə qəşəng oyuncumuz yoxdur, keçmir. Bax, oyuncu olsa orada qaçsa. Bilmirəm bunu biz keçirməliyik, yoxsa oyuncu özü qaçmalıdır. Zəif bir şey, yaxşı ki zəif vurdu. Kohalski. Bir dənə əla pas ötür. Kes, tez kes. Bax, biraz orada gecikdi. Görsən, gecikəndə də top bitirir. Liverpool'un hücumu orta eləməyə qoyma. Əla.
Ay pas. Ay. Kaptı. Oyma. Ve topa müdahale etti. Oyma. Ay təəssüflər olsun. Təəssüflər. Liverpool topu ağlara gönderdi. Kim vurdu? Skor eşitleniyor. Baxmaq istəmirəm kim vurdusa. Bir kez daha izleyelim. 1-1. Son alanda yoğun baskı kurdular ve topu geri kazanarak golü buldular. Əla bir dənə hücum, bir dənə əla vur təkbətək. Ay bu nə idi? Qapısının düz üstünə vurdu. Gol önledi. Kesinlikle. Vuruş bu oyuncular biraz zəif veriblər. Elə oyuncu var ki, həqiqətən o 75-80 da olmalıdır da. Mən buna misal çəkə bilərəm Yankovic, Marko Yankovic. Çox zəif verib, 69 verib. Qaç, boşdur, heç kim yoxdur qabağında. Ay, pis yerə verib. Gerçekten kritik bir hücumu keserek topu kazanıyor. Liverpool'un hücumu amma vura bilməyəcəklər, qoymayacaq. Bu da patkata yatmaq deyil, qırmızı çox verir. Araya girerek topu kazandı. Gənə Liverpool'dur da, baxma. Ve Muhammed Salah topu Muhammed Salah, ay pasa bax. koşu yoluna doğru. Qoymadıq. Müdafiədə inamlı oynamaq lazımdır. Qoyma orta boşdur, bomboşdur. Əla, bu kimsə ortada qəşəng oynayır. Əla, qaçdın, keçdik. Bir oyunçun keçdik. Qaç heç kim yoxdur. Qaça bilmir dostlar. Bax oyuncular ucu yerinə gəlir. Əla. Bu gol olmalıdır. Şut qapısının üstünə, gənə qapısının üstünə. Müthiş kurtarıyor. İkisini də çıxartdı. Bayaq da bir təhbətəkimizi çıxartdı. Bir dənə orta. Doğru. Vur. Ay, gör hardan keçdi. Dışarı çıkıyor. Kafa Deyəsən Kadi idi onu vuran. 74-cü dəqiqədəyik dostlar. Baxaq oyunumuza gol vurub qələbə qazana biləcəkmi? Oyunumuzda qələbə qazanmaq istəyir. Qapı etkili ondan. bir müdahale geliyor. Əla. Ortada oyunçun gör oyunçun. Ay. Pas ötürmək istədim, alınmadı. Əla hücum getməyə qoymamaq lazımdır. Əla, bir dənə oyunçu ötür. Liverpool tribünleri Ay, qaça bilmir. Oyunçun gücü yoxdur. Qaça bizə topu götürəcək, asan şəkildə götürəcək. ateşlemeye çalışıyorlar. Wirtz. Oyuncunun qarşısına Wirtz. Mücadelenin sonuna doğru. Əla, təbii ki orada Medina var. Medina'nın qarşısını almaq çox çətindir. Əla, qaç. Biraz sürətli qaç da. Ay ya, bu nə qaçmaqdır? Bunu çox zəif verib Qarabağın oyuncuları. Çempionlar Liqası komandası niyə bu qədər zəif verib ki? Deplasmanın son bölümüne girilirken Hər ildə Çempionlar Liqasında oynayır, ən azı Avroliqada oynayır. Bunu biraz zəif verir. Ən azı bir Kopenhagen səviyyəsində komanda oynayır. Kopenhagen çox güclü verib məsəl üçün. Alexis Top Becker. səhvləri çox olur. Deyəsən bu oyun elə 1-1-də qutaracaq. Yəni eybi yox. Liverpool'la 1-1-ə qutarmaq yaxşıdır. Dördüncü hakem tabelasını kaldırdı. Bir oyun oynası udma ehtimalımız çoxdur. Əla, bir dənə axırıncı hücumdur, qaç. Ay. Qurtaracaq oyunu. rakibin hücumunu Oyun qutardı. Dostlar, Son düdüğünü çalıyor. 1-1-ə qaldıq. İndi gələcək videolarda inşallah ilerleyen videolarda daha oyunlarımız olacaq. gerçekten yazık olacaktı. Beraberlik maçına Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm kanalımıza abunə olun və maksimum bizə dəstək olun ki, belə videolarla sizlərin qarşısında olaq. Əgər FC26-da xoşunuza gəlməyən bir bölmə varsa və yaxud da oyunla bağlı yorumlarınız varsa, kommentlər bölməsində yazın. Təbii ki, bu oyunu siz PlayStation oynayırsınızsa alış eləyə bilirsiniz. Bəs biz bu xidməti veririk. Bu videonun açıqlama bölməsinə əlavə etdiyimiz Instagram səhifəsinə yazaraq bizimlə əlaqəyə çıxaraq bu oyunu əldə eləyə bilərsiniz. Şəxsi hesabınızı əldə edə bilərsiniz. Təqdim etdiyi fikirli kanalı.